Salam değerli izleyiciler. İndi sizə dərs evi tərəfindən keçirilmiş 11-ci siniflər üçün sınaq imtahanının riyaziyyat sualının izahatı verəcəm. Başlayalım ilk sualımızdan. İlk sualınız belədir. Z bərabər 3 çıx 4-i olarsa Z vur Z-in qoşmasını tapın. Z-in qoşması nə deməkdir? Z-in qoşması bərabərdir. Xəyali hissənin əmsalın şərhini dəyişir. Olacaq 3 plus 4i. Olur z-in qoşması. Onda z-i z-in qoşmasına vursam. 3 çıx 4i. Vur 3 plus 4i. Bu da bərabərdir. A çıx b, a plus b. A kvadrat. Çıx b kvadrat. Çıx b kvadrat. Bu da bərabərdir. 3-ün kvadratı 9. Çıx 16i kvadrat. Bu da bərabərdir 9. İ kvadrat mənfi olduğu, İ kvadratın mənfi 1 olduğu nəzərə alsa, plus 16 alınır. Bu da bərabərdir 25. Yəni cavabımız B variantı. Növbəti sualımız. Paralel köçürmə vektoru 5, 9 olarsa, mənfi 4, 3 nöqtəsi hansı nöqtəyə keçər? Əgər paralel köçürmə vektoru AB-dirsə, nöqtə də X, Y-dirsə, onda nöqtə A plus X, B plus Y nöqtəsinə çevriləcək. Ona görə burada nöqtəmiz çevriləcək. Mənfi 4 plus 5 və 3 plus 9. Mənfi 4 üstə 5 gələndə 1, 3 üstə 9-un cəmi 12. Yəni cavabımız 1-12-dir. C variantı. Növbəti sualımız. Loqarifm 5 əsasdan 9A olarsa, loqarifm 25 əsasdan 225-i hesablayın. İndi loqarifm 25 əsasdan 225-i yazıram bu şəkildə. Loqarifm 25 5-in kvadratıdır. 225 də 15-in kvadratı. Bu da bərabərdir. Loqarifmanın xassəsinə görə əsasın qüvvəti tərs şəkildə gələcək qabağa, loqarifm 6-nın ifadəsinin qüvvəti isə normal şəkildə gələcək qabağa. Və nəticədə də alınır 2 böl 2 loqarifm 5 əsasdan 15. Bu da bərabərdir. 2-nin 2-yə nisbəti 1 eləyir. Alınır loqarifm 5 əsasdan 15. Bu da bərabərdir. Loqarifm 5 əsasdan 15-i yazıram. 3 vur 5 şəklində. Bu da bərabərdir. Loqarifm 5 əsasdan 3. Üstə gəl loqarifm 5 əsasdan 5. Bunun cavabı 1 eləyir. Burada alınır loqarifm 5 əsasdan 3 plus 1. İndi isə bu ifadəni sadələşdirməliyəm. Loqarifm 5 əsasdan 9-u yazıram 3-ün kvadratı bərabərdir A. Loqarifmin xassəsinə görə 2 gəlir qabağa. 2 loqarifm 5 əsasdan 3 bərabərdir A-ya. Buradan alınır loqarifm 5 əsasdan 3 bərabərdir A böl 2-yə. Demək, yerinə yazsam qiymətini A böl 2 üstə gəl 1. Yəni cavabımız D variantı. Növbəti sual. AB vektorunun koordinatlarını tapın. AB vektoru. Deməli A başlanğıc nöqtədir, B son nöqtədir. Başlanğıc nöqtənin koordinatları A psix üzərinə yerləşdiyi üçün x-i mənfi 3-dür, y-i 0-dır. Son nöqtə də B-dir. B-nin koordinatları x-i 4-dür, y-i isə 5-dir. Vektorun öz koordinatları bərabərdir. Son nöqtənin koordinatlarından başlanğıc nöqtənin koordinatları çıxırıq. 4-dən mənfi çıxanda 7, 5-dən 0 çıxanda 5. Yəni cavabımız 7, 5-dir. Cavab Y variantı. Növbəti sual. Tənliyini həll edin. Loqarifmanın birinci xassəsinə görə əsas x çıx 1 müsbət olmalıdır. Bu bir şərt. Əsas 1 ola bilməz. İkinci şərt. Bir də x kvadratı çıx 4x plus 3 olmalı müsbət. Yəni bu şərtlər daxilində bu tənliyi həll edə bilərik. Ona görə bu loqarifm 6 ifadə, yəni x kvadrat çıx 4x də yəni 3 bərabərdir. Əsasın sağdakı qüvvəti, yəni x çıx 1. X çıx 1-in birinci dərəcədən qüvvəti x çıx 1 deməkdir. Mən alınır x kvadrat çıx 5x plus 4 bərabərdir 0. Bu ifadə də, bu ifadə x
sıfır 4 x sıfır 1 demektir. Beraberdir. Beraberdir 0. Hasil 0 ise her biri 0 olabilir. Buradan alınır x beraber 4. Buradan alınır x beraberdir 1. İndi baxıram. 1 bu şartı ödəmir. Niye? Birinci yerini, birinci bu bərabərsi yerine yazsam 1'den 1 sana 0. 0 da 0'dan böyük deyil. 1 ödəmədi. Yəni 1 həll deyil. 4 birincini ödüyür. İkincini de ödüyür. Üçüncü tənli de ödüyür. Bərabərsi de ödüyür. Demek 4 nədir? Bu tənliyin həlli olacaq. Yəni cavabımız B variantı. Növbəti. ABCD trapeziyasında bucaq BAD bərabərdir bucaq BDC. BC 5, BD 8, 8, CD 6 olarsa AB'nin soruşu X. İndi burada neye bir fikir vermek lazımdır? Buradaki bu bucağla da bu bucağ eynidir. Niye? Çünkü çarpaz bucağlardır bunlar. İndi bu üç bucağlar oldu oxşar. İndi ABD üç bucağla bu bucağın karşısı X'dir. Bölünsün. Eyni bucağ. BC'de de B bucağda karşısı 6'dır. Bərabərdir. ABD'den A bucağın karşısı 8'dir. Eyni bucağ BC'de D bucağda karşısı 5. Bölsün 5'e nisbəti. Çarpaz vursam 5x bərabərdir 48'e. X bərabərdir 48'i 5'e bölsəm 9'dan 10'da 6. Yəni cavabımız A variantı. Növbəti sualımız. İlik bəbərdir. LG cosinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Deməli, cosinus x özü yerləşir mənfi 1 ilə 1 arasında. Amma loqarifmalı ifada mənfi ola bilməz. 0 da ola bilməz. Yəni, müsbət olması lazım. Deməli, cosinus x'imiz yerləşəcək ona görə də 0 ilə 1 arasında. 0'ı almayacaq, amma 1'i alacaq. İndi, cosinus x'in maksimum qiyməti 1'dir. Ona göre de LC 1 olsa burada nəticə olacak 0. Yani maksimum 1 yazsam cosinus x'in yerine LC 1 0 alınır. İndi LC'nin əsası 10'dur. LC indi birden başka kalan bütün qiymətlər 0 ile 1 arasında yerleşir. 0 ile 1 arasında yerleşir. Yani birden başka bütün qiymətlər 0 ile 1 arasında yerleşir. Əsas da 10. Böyle bir qayda var. A, B. A məsəl üçün 1'dən böyükdürsə, B, B 0 ilə 1 arasında yerləşirsə, nəticə mənfidir. Deməli, nəticə burada bütün yəni, qiymətlər mənfi olacaq. Deməli, 0 ən böyük qiymət olacaq. Ona görə cavabımız olacaq mənfi sonsuzluqdan 0'a kimi. Növbəti, çevrəsi üzərində ordinatı 3 olan neçə nöqtə var? Ordinatı, yəni ilgi bizə verir 3. İlgin yerine 3 yazsak. X plus 2'nin kvadratı. Şurada gel. 3 çıxı 1'in kvadratı. Bərabərdə 13. X plus 2'nin kvadratı. Şurada gel. 4 bərabərdə 13. X şurada gel. 2'nin kvadratı. Bərabərdə 9. X plus 2. Bərabərdə 3. X plus 2. Bərabərdir mənfi 3. Birincidən alınır x1, ikincidən alınır x mənfi 5. Deməli, birinci nöqtə olacaq 1, 3. İkinci nöqtədə olacaq mənfi 5, 3. Deməli, iki nöqtə var. Sabit C variantı. Növbəti sualımız. Deməli, növbəti sualımız 39-cu sual. Fx bərabər 2 çıx a böl a üstü x üstü funksiyası A'nın hansı qiymətlərində təyin edilib? Deməli, burada əsas 0 ilə 1 arasında ola bilər, bir də böyük 1-dən böyük. 1-dən böyük. Yəni əsas ümumiyyətlə y bərabərdir a üstü x yazsa, əsas 0 ilə 1 arasında olması lazım ya da 1-dən böyük. İndi əsasımız 2 çıx a böl a-dır. Yəni bu ifadə ya 0 ilə 1 arasında olmalıdır ya da 2 çıx a böl a 1'den böyük olması lazım. İndi esas mesela. İndi başlayaq bunların həlline. İndi birincini həlləsən. Birincini. Deməli. Birincini ne alır? 2 çıx A'nın A'ya nisbəti böyükdür 0. Bir də 2 çıx A'nın A'ya nisbəti
Seçtim birden. Seçtim birden. İndi. Yukarıda, yukarıda. Burada çöpler belli. Sıfırdan içini. Aşağıda içini de böyle sağlaştırayım. Sonra içine de birden bakacağım. İçin sıfanın A'ya nispeti. Bölüştür sıfır. Burada da alınır. Demeli A orta merkezde 1'i getirsem sol tarafa olacak. 2 sıfır. 2'ye alınacak bir başa. İstediğim sıfır. Şimdi yukarıdaki berabersin her tarafı menfiye vursam A sıfır 2 bölü A. Belki istediğim sıfır olacak. Burada da yeni şekilde menfiye vursam her tarafı 2 A sıfır 2 bölü A bölüştür sıfır. Yani işaret değişir. Şimdi bunun hərlimin altı bir başa yazacağım. Bunun hərli burada 0-2 intervalıdır. Bunun hərli. Bunun hərli ise bunun hərli. Deməli, mənfi sonsuzdan sıfıra, mənfi sonsuzdan sıfıra. Üzr istəyirəm. Mənfi sonsuzdan sıfırdan, bəli. Mənfi sonsuzdan sıfıra bir de birləşir bir müsbət sonsuzluq. İndi bu ikisinin kəsişməsini götürməliyəm. Bu ikisinin kəsişməsi 1-2 deməkdir. 1-2. Yəni buradan çıxdığı həll 1-2. 1-2. İndi keçirəm bu hissəyə. Burada yenə bunu sağa keçirəcəm. Alınacaq 1 çıxılsın. 2 çıx. 2 çıx. A böl A. İstəyir 0. A ortaq məxrəc. Sürətdə də alınır. 2 A çıx 2. İstəyir 0. Burada da her tarafı 2'ye bölsem A çıx 1'in A'ya nispet 2 çıx 0. Burada hal olur 0 1. 0 1. 0 1. Deməli ümumi hal olacak bu ikisinin birləşməsi. 0 1 1 2. Yəni cevabımız B variantı. Maraqlı bir sual idi bu. Növbəti. Kompleks müstəvi üzerinde yəni kompleksin həqiqi hissəsidir, mənfidir. Hayali hissəsi isə müsbətdir. Bir kompresördür. Gəlin növbədə hansı rütbədə yerləşir? Yəni A plus BI. Bu həqiqi yoxdur. Bunu verir mənfi. Bu da xəyali yoxdur. Verir müsbət. Bu X oxu deməkdir. Bu da Y oxu deməkdir. X-in mənfi, Y-in müsbət ikinci rütbə deməkdir. Növbəti. X-in hansı qiymətində B 6 mənfi 1 və CX 7 nöqtələr arasındakı məsafə ona bərabərdir. Məsafə, BC məsafəsi bərabəri kök altında x-lərin fərqi 6 çıx x-in kvadratı, üstə y-lərin fərqi mənfi 1 çıx 7-nin kvadratı bərabərdir 10-a. İndi burada nə alınır? Kök altında 6 çıx x-in kvadratı, üstə gəl, mənfi 1 çıx 7, mənfi 8 kvadratı 64, bərabərdir nəyə? 10-a. Burada da alınır ki, hər tərəfi kvadrata yüksəltsəm 6 çıx x-in kvadratı üstəgəl 64 bərabərdir 100. 6 çıx x-in kvadratı bərabərdir 36. Kvadrat 36 isə 6 çıx x bir dəfə 6 ola bilər. 6 çıx x bir dəfə mənfi 6 ola bilər. Buradan alınır x bərabərdir 0. Buradan alınır x bərabərdir 12. Deməli x-imiz 0, 12 ola bilər. Növbəti sualımız. Bərabərsin həll edin. Burada. 0'dan %25. 0'dan %25 ne demektir? Onu yazıram. 0'dan 5'in kvadratı. Üvvət de elə bir ki, x çıx 1 ise 2 ona vurulacak. Yəni 2x çıx 2 olacak. 2 beraber 2 üstü 2x. Üstü 2x. Şimdi. Burada ne yazacağım ben? Bunu yazıram bu şekilde. 0'dan 5 üstü 2x. Burası 0'dan 5 üstü mənfi 2, 2 bərabər 2 üstü 2x. İndi 0,5 bizdə nə deməkdir? 0,5 2-də 1 deməkdir. Deməli 2-də 1 olduğu üçün yazıram 2-də 1 üstü 2x vur 2-də 1 üstü mənfi 2, 2 bərabər 2 üstü 2x. 2 üstü 2x. İndi bu 2-də 1 üstü 2x elə bil ki alınacaq 1 bölünsün. 2 üstü 2x vurulsun. 2 üstü mənfi 2, 2 üstü 2. Yəni 4 deməkdir. 2 üstü bərabər 2 üstü 2x. İndi hər tərəfi 2 üstü 2x-ə vura bilərəm. Alınır 4, 2 bərabər 2 üstü 4x alınır. İndi 4 də 2 üstü 2 deməkdir. 2 üstü 2, 2 bərabər 2 üstü 4x.
Esaslar eynidir ve esas da 1'den 5 dışarı değişmiyor. Demeli 4x 3 beraber 2'den. Her de 4'e bölsem x 3 beraber 2'de 1. Yani cevap Y variantı. Növbəti. A mənfi 3, 8 ve B 7, 10 nöqtələri verilib. AB parçasının ortası olan C nöqtəsinin ordinat olunacağın simetrik olan nöqtəsini tapın. İndi C orta nöqtədir. Ona göre C'nin koordinatları. C'nin x'i olacaq aynen B'nin x'in cəmli yarısı. Mənfi 3 deyil 7. 4 yarısı olacaq 2. 8 deyil 10. 18 yarısı olacaq 9. İndi C orta nöqtədir. İndi C nöqtəsinin ordinat oxuna nəzərən simetrik olan nöqtəsi. Ordinat oxuna nəzərən deyirsə, ordinat oxu işarəsi dəyişməz. X oxu işarəsini dəyişəcək. Onda nöqtəmiz olacaq mənfi 2, 9. Yəni cavab B variantı. 44. Tənliyini həll edin. Deməli, yazıram. Sol tərəf olduğu kimi yazıram. 4-də 3-dür. 3x plus 1. Bərabərdir. Sağ tərəfdə yazıram. 4-də 3-dür. Yəni 7-dən x-i yerini dəyişirəm. 7 çıx x. Rəbki 4. 3-də 4. 4-də 3-dür. Mənfi 1 deməkdir. Mənfini qüvvətə vururam. Əsaslar eynidir. Ona görə yazıram. 3x plus 1 bərabərdir. 7 çıx x. X-i sola. 1-i də sağa keçirsəm alınır. 3x, üstə gəl, x bərabərdir 7 çıx 1. 4x bərabərdir 6-ya. X bərabərdir 6-nı 4-ə bölsəm, 1 tam 10-da 5. Yəni, cavabımız 1 tam 10-da 5-dir burada. Növbəti sual, 5-ci sual. İfadəsinin qiymətini hesablayın. Loqarifm 3 əsasda 49, 7-nin kvadratı deməkdir. Vurulsun, loqarifm 7 əsasdan 27 üçün kubu deməkdir. İndi loqarifmanın xassəsinə görə burada 2 qabağa gələcək. Burada 3 alınır. 2 loqarifm 3 əsasdan 7 vurulsun. 3 loqarifm 7 əsasdan 3. İndi loqarifm 3 əsasdan 7, loqarifm 7 əsasdan 3. Bunların xassələri 1 olacaq. 3-ün xassəsi. 2 dəfə 3 6. Yəni cavabımız olacaq 6. Növbəti sualımız. A vektorunu verib 4 mənfi 3. Beta vura vektorunun uzunluğu 20-yə bərabərdir. Beta'nın modulunu soruşur. İndi beta olmasın x'dir. Yəni x vur A vektoru. Və x'in modulunu soruşur bizdən. İndi x vur A vektoru nə deməkdir? A vektorunun koordinatlarını x'ə vururam. Ona olacaq 4x, bir də olacaq mənfi 3x. Bunun da mod uzunluğu, yəni modulu deməkdir. Kök altında 4x'in kvadratı, üstə gəl, mənfi 3x'in kvadratı deməkdir. Onu da bizə verib 20. İndi alınır 16x kvadrat, üstə gəl, 9x kvadrat, bərabərdir 20. Kökün altına alınır 25x kvadrat, bərabərdir 20-yə. Buradan çıxır 5x, 5x bərabərdir 20, 5x. Yəni, hətta, üzr istəyirəm, 5 modul x. Modul x bərabərdir 4-ə. Burada x bərabərdir plus minus 4. Sizdən elə modul x-i soruşur da burada saxlamaq olar. Yəni modul x-imiz 4-dür. Yəni cavabımız 4-dür. Növbəti. A-nın hansı qiymətində loqarifm A-sıdan x funksiyasının qrafiki 4-də 1, mənfi 1 nöqtəsindən keçir. İndi x-i 4-də 1, y-i mənfi 1. Mənfi 1 bərabərdir loqarifm A-sıdan x-i ilə 4-də 1 yazıram. Loqarifm 6 ifadə 4-də 1 bərabərdir əsasın, buradakı qüvvəti A üstü mənfi 1. 4-də 1 bərabərdir 1 bölünsün. A deməkdə A üstü mənfi 1, A da 4. Yəni A'nın 4 qiymətində. Növbəti, Z bərabərdir mənfi 3 çıx 4-i kompleks ədədinin argumenti fi olarsa sinus 2 fi'ni tapın. İndi, sinus 2 fi. Sinus 2 fi'ni yaza bilərik bu şəkildə. 2 tangens fi, 1 plus tangens kvadratı fi. İndi z bərabərdir mənfi 3 çıx 4i. Həqi isə burada mənfidir, xəyali isə də mənfidir. Deməli, neçənci rübdür? Üçüncü rübdür bu. Üçüncü rüb olanda argument fi bərabərdir. Fi bərabərdir. Pi üstə gəl. Arc tangens
artı hangisi B'nin aynı nisbəti? Yəni 4'ün 3'ə nisbəti. Yəni B'nin aynı nisbəti, yəni 4'ün 3'ə modulu eləyir. Ona görə modulla müsbət olacaq. Gətirib burada yerinə yazsa tangens fi-ni hesablayıram. Tangens fi. Yəni tangens fi üstəgəl artı tangens 4/3 bərabərdir. İndi tangensin dövrü pi olduğu üçün bunu silirəm. Tangens artı tangens 4/3. Tangens artı tangens x, x deməkdir. Yəni 4/3. Gətirib burada yerinə yazıram qiyməti. Tangens fi-ni tapdıq. 4/3. Burada sinus 2 fi bərabərdir. 2 vurulsun 4/3. 1 plus 4/3'ün kvadratı 16/9. Sürətdə alınır 3/8. 3/8. Mərkəzdə alınır 9/25. Ona görə bunun tərsinə vuracaq. Vurulsun 25/9. Burada ixtisar olur. Burada 1, burada 3. 3/8, 24/25. Yəni cavabımız 24'ün 25'ə nisbətidir. 49. Ətraflı yazıda tələb olunan tapşırıqlar. Fx-i verib a eşit x funksiyası üçün f1.5 8-dir, -1 olarsa f-2-ni tapın. X-in yerə 1.5 yazın. Ona görə alınacaq a eşit 1.5 bərabərdir fx olub 8-dir, -1. İndi hər tərəfi kvadrata yüksəldəcəm. Daha rahat alınsın. Kvadrata yüksəltsəm hər tərəfi. Onda olacaq a kubu bərabər 8-dir, -2. A kub bərabərdir. Bunu da yazıram. 2 üstü mənfi 2'nin kubu. Qüvvətləri eynidir. Deməli, əsasları eyni olması lazım. A bərabərdir. 2 üstü mənfi 2. Yəni, bu da gəlir 4/1. Deməli, A 4/1. Deməli, funksiyamız fx bərabərdir. 4/1 üstü x. Bizdən f mənfi 2'ni soruşuruz. F mənfi 2 bərabərdir. 4/1 üstü mənfi 2. Bu da bərabərdir 4 üstü 2. Yəni, cavab olacaq 16. Növbəti. Funksiyasının təyin oblasına daxil olan ən böyük tam həddi tapılır. Burada nəyə fikir veririk? Kökün dərəcəsi cütdür. Yəni kök 6 ifadə loqarifm 0.5 hissəsində loqarifm 3 hissəsində 2x+7 plus 2 böyük bərabər 0 olması lazım. Böyük bərabər 0. İndi burada nəyə diqqət eləmək lazımdır? İndi 2-ni sağa keçirəcəm. Bu heç. Loqarifm 0.5 hissədən loqarifm 3 hissədən 2x+7 böyük bərabər mənfi 2. İndi bu loqarifmi bərabərsizliyi həll etməliyəm. Burada şərtlə yazmalıyam. Birinci yazmalıyam ki, loqarifm 6 ifadə loqarifm 3 hissədən 2x+7 olmalıdır müsbət. 0-dan böyük. Bir də əsas 0-a 1 arasında dəyişdiyi üçün yazıram loqarifm 3 hissəsindən 2x+7 kiçik bərabər 2-yə dəyişir. 0.5 üstü mənfi 2. 0.5, 0.5, 2-də 1 deməkdir. 2-də 1 üstü mənfi 2-də 4 deməkdir. İndi yenə burada 2-nə ayrıca bərabərsizlik sistemi alınacaq. Birincini ayrı yazıram. Loqarifm 3 əsasdan 2x+7 böyükdür 0. Bunu ayrı həll etsəm, bir dövrəsində ayrı. Loqarifm 3-dən 2x+7 kiçik bərabər 4. İndi burada nəyə fikir edək? Burada əsas məsələ nəyə fikir edəcək? Deməli, yenə əsas 1-dən böyükdür bu heç. Bu qarım 6 ifadə 2x+7 olmalıdır 0-dan böyük. Əsas 1-dən böyük olduğu üçün işarə dəyişir. 2x+7 böyükdür. 3-dür 0, o da 1. Deməli, burada artıq alınır ki, burada həll nə deməkdir? Həll bu deməkdir. Yəni, x 4-dən böyük. Bu da məsələ aydındır. İndi burada 2x+7 böyükdür 0 yazıram. Bir də 2x+7 kiçik bərabər 3-dür 4. Yəni, eləyir 81. Yenə burada birinci alınır x böyükdür. 3.5. Buradan da alınır nə? X,
Yani 2x çift beraber 88, x çift beraber 44 alma. 44. Şimdi burada maksimum kime soruşturduğu için maksimum da 44 olacak. Yani bir eşyalin yazılma ihtiyacı yoktu. Biraz da özümde yorulmuşum. Saat neçədir? Saat 12'de artık. Geçen növbəti sualımıza. 51. sual. İfadəsinin qiymətini tapın. İndi loqarifm 2 minus köşte 3. Əsasdan 2 plus köşte 3'ü yaza bilərəm. 1 bölünsün 2 minus köşte 3. Üstəgəl 9 üstü loqarifm 27 əsasdır. 27 ne yazalım? 3 kubu. 100 köşte 3. 100 köşte 3 ne demektir? Yani köşte 3 üst 2'de 1'dir. 3'e de vuranda 3 üstü 2'de 3 olacak. 2'de 3. 2'de 3. İndi bu da beraberdir. Logarifm 2 minus köşte 3 esasda. Bu ifadeni yazıram. 2 minus köşte 3 üstü mənfi 1. Üstüne gel. Burada indi bu gelecek kabağa. 9 üstü 2'de 3 logarifm 3'ün kubu esasdan 3. Unuttum. Yani 3'ü de kesirebilirdi. Neyse. Bunu kesireceğim. Şimdi mənfi 1 gelir qabağa. Olur mənfi 1. Logarifm. Logarifm. 2 minus köşte 3 esasdan. 2 minus köşte 3. Üstüne gel. Üstüne gel. Şimdi 3 gelir qabağa. Ama ters şeklinde gelir qabağa. 9 üstü. Ters gelene mərhəzə düşün. Üstlere gelir 2'de 1 kalır. Logarifm 3 üstten 3. Bu da beraber. Bunun cevabı 1 eləyir. Qabağ da mənfi 1 olacak. Mənfi 1 üstte gel. Burada cevap 1 eləyir. 9 üstü 2'de 1 de eləyir 3. Mənfi 1 üzerine 3 gelince cevap olacak 2. Yani cevabımız 2'dir. Növbəti sualımız. DE FC paralel 4DF 3BF beraber FC ABC üçbucağının orta xəttidir. ABC. Yəni bu hissəyle bu hissə bərabərdir. Eyni şəkildə bu hissəyle de bu hissə bərabərdir. İndi bura deyirəm 12K. 4 DF 12K isə deməli DF nədir? DF 3K'dır. 3K. 3 BF 12K isə BF də neçədir? BF 4K. Deməli bura olacaq K. Bura K olacaq. K 3K burada olacaq 4K. Orta xətt olduğu üçün. İndi deyir ki FD YC'nin 4'ün sayısı. Buranı verip 45. Bizden de soruşur. AFCC'nin 4'ün sayısını soruşur. İndi. Deməli, BD'ye 3 bıçağı ile BFC'ye 3 bıçağı oxşardır. Oraya sağ, buraya S desem. S'in S plus 45'e nisbəti. Bərabəri tərəflərin nisbətinin kvadratı. K bölünsün 4K'nın kvadratı. S bölünsün S plus 45 bərabərdir. Bərabərdir. 4'te 1 ilir. Kvadratı 16'da 1. 16 S bərabərdir. S plus 45. 15 S bərabərdir 45'e. S bərabərdir 3. S alınır 3. Demek bura olacak 3. 3. İndi bura olacak 48. 48. İndi FC orta xətti. Orta xətti ABC'nin orta xəttidir. Orta xətti sahanı 1-3 nisbətində bölür. 1-3 nisbətində. 1-3. Bura 48 ise bura olacak 3 vur 48. Yəni olacak 144. Yəni cevabımız 144 gəlir. Növbəti sual. Tənliyini həll edin. Deməli, süre sol tərəfdə əsaslar eynidir. Qüvvətləri toplayıram. 2 plus 4 üstəgəl 6 üstəgəl nöqtə nöqtə üstəgəl 2x. Sağ tərəf 0'dan %4. 0'dan %4 yazıram. Deməli 0 tam 10'da 2'nin kvadratı. Kvadratı. 10'da 3'dür. Mənfi 15. Bu da beraber 0 tam 10'da 2 üstü. Mənfi 30. Bu da beraberdir. 0 tam 10'da 2 5'te 1 demektir. 5'te 1 üstü mənfi 30, 5 üstü 30 demektir. 4 5 üstü 30. Şimdi bunu anladım.
2 plus 4 plus 6 nokta nokta plus x. Evet 30. Şimdi her tarafı ben 2'ye bölsem 1 plus 2 üstüyle 3 nokta nokta üstüyle x beraber 15. 1'den x'e kadar yani ne kadar cemi? X'in özü burası x plus 1 böl 2 beraber 15'e. X olsun x plus 1 beraber 30. Demek buradan artık alınır ki x'in içeriği x olacak 5. X 5. Növbəti sual. Koordinat oxları və 5, 20, 12, x, 60 və 5, 0 düz xətti ilə əvvələ gəlmiş 3 bucağın daxilə çəkilən çirən tənliyi. İndi koordinat oxları deyib. Koordinat oxları. Deməli, bunu biraz qırağa çəkin. İndi ben ne edeceğim? Birinci düz xəttin koordinat oxları kəsişmə nöqtəsini tapacağım. Y-yə 0 versəm, y-yə 0. X alınacaq neçə? X alınacaq mənfi 5. Yəni x mənfi 5. Bəzək ki, x mənfi 5 burada. Yəni təribi götürürəm. X mənfi 5. X-yə 0 versəm, y-yə alınacaq mənfi 12. Mənfi 12 olsun burada. Mənfi 12. Deməli bu düz xətt bu iki nöqtədən, bu düz xətt bu iki nöqtədən keçir. İndi bu düz xətt koordinat oxları, yəni bu düz bucaqlı üç bucağın daxilinə çəkmiş yəni tənliyi soruşur. Deməli, mən eləyəcəm. Bura məsaf olaraq 12-dir. Bura məsaf olaraq 5-dir. Düz bucaqlı üç bucaqda 5, 12, bura pifagora 13 çıxır. İndi, nə eləyəcəm? Daxilinə çəkmiş yəni radiusu tapacaq. Balaca yeri bərabərdir. A plus B çıx C-nin yarısı. A plus B. 5 üstə gəl 12, 13-ün yarısı. Aynən B katetlərdir, C-də hipotenüzdür. Toplayanda 17, çıx 13, 4, 4-ün yarısı 2. Demək, radius 2-dir. Radius 2-dirsə, burada mərkəz nöqtəsi qeyd eləsəm, yəni, bu da 2 olacaq. Bu şəkildə olacaq. Sadəcə, mənfi yerdə olduğu üçün mənfi 2, mənfi 2. Yəni, mərkəzə yerləşəcək mənfi 2, mənfi 2-də. Deməli, mərkəzi x0, y0, radiusiyyə olan çirən tənliyi. X çıx, x0-ın kvadratı, üstə gəl, y çıx, y0-ın kvadratı, bərabərdir, radiusiyyə kvadratı. Onda olacaq, x üstə gəl, 2-nin kvadratı, y üstə gəl, 2-nin kvadratı, bərabərdir, radiusiyyə 2-dir, radiusiyyə kvadratı olacaq, 4. Yəni, bu olur çirən tənliyi. Növbəti sualımız. ABCD proqramın tərəfləri 2 və 3-dür və 2 bura 3-dür. İti bucağı 60 dərəcədir. AB ilə AB vektoru ilə AC vektoru, BC vektorunun cəmi çoxdur. AB vektoru, BC vektorunun cəmi AC diagonalını verir. Yəni bu vektoru verir. AC. Yəni AC-nin uzunluğu bizdən çoxdur. Nəyə bərabərdir? Onda buraya 3 isə burada 3. Bura 60 isə bura olacaq neçə? 120. 120. Bunu koşuslar teriminle yazmak olar. Ben bunu başka üstüne yazmaya çalışacağım indi. Benim anlayacak yoksa yok. Bura 3'dü, bura 2'ydi. Ben bunu biraz uzadırım bu şekilde. İndi bura 120 idi. Bura 120 ise bura olur 60 derece. Bura 90'dı. 60 bura olur 30. 90'ın qabağı 2'di ise 30'ın qabağı olacak 1. 30'un qabağı 1 idisə, 60'un qabağı olacaq, onun köşkü 3 müstə, yəni köşkü 3. Bəli, belə daha rahat alınır. Bura x. Deməli, bura 4-dür. Burada köşkü 3-dür. Onda x kvadrat bərabərdir. 4-ün kvadratı isə köşkü 3-ün kvadratı. X kvadratı bərabərdir 19. X bərabərdir köşkü 19. Suallar bu qədər. Biraz yorğun idim. Suallara bacardığım qədər yavaş-yavaş izləməyə çalışdım. Kanala abunə olmağı. Video like etmeyi unutmayın.